Azərbaycan-Rusiya münasibətləri çox yüksək səviyyədə inkişaf edir. Millət vəkili Səməd Seyidov hesab edir ki, Rusiya prezidenti Vladimir Putinin Azərbaycana səfəri iki ölkə arasındakı münasibətləri yeni müstəviyə çıxaracaq. Əminəm ki, bu səfərdən sonra münasibətlər yeni bir mərhələyə yüksələcək, əlaqələr bütün sahədə genişləndiriləcək. İqtisadi nöqteyi nəzərdən, humanitar nöqteyi nəzərdən, o cümlədən hərbi nöqteyi nəzərdən münasibətlər regionda sabitliyi və regionun inkişaf etdirilməsinə öz dəyərli və vacib tövhələrini verəcəkdir. Millət vəkili Aydın Mirzazadə isə bildirir ki, Azərbaycan-Rusiya münasibətləri çox yüksək səviyyəli dost münasibətlərdir. Bu mənada Vladimir Putinin Azərbaycana səfəri həm siyasi, həm də iqtisadi xarakter daşıyacaq. Millət vəkilinin fikrincə, Rusiya Azərbaycanın müstəqilliyinə böyük dəyər verir və Dağlıq Qarabağ münaqişəsinin həllində fəaliyyətini daha da intensivləşdirəcək. Vladimir Putin ilə cənab prezidentimizin bir ay ərzində iki dəfə görüşməsi bizim siyasi əlaqələrimizə çox sıx olduğunu göstərir. Şübhəsiz ki, görüşlərdə Dağlıq Qarabağ məsələsi prioritet mövzu kimi qalır və ümid etmək istəyirik ki, bu əlaqələr, bu görüşlər Qarabağ problemini qısa zamanda hərbi əməliyyatlar keçirmədən həll etmək mümkün olacaqdır. İqtisadçı, millət vəkili Tahir Mirkişili iki ölkə arasındakı iqtisadi münasibətlərin inkişafına diqqət çəkir. Onun fikrincə, Rusiya kimi nəhəng bir dövlətlə qonşu olmaq Azərbaycan iqtisadiyyatı üçün geniş imkanlar yaradır. Təsadüfü deyil ki, Azərbaycanın kənd təsərrüfatı məhsulları ixracının 90% Rusiyanın payına düşür. Qeyri-neft sektoru üzrə məhsulların da təqribən 35% şimal qonşumuza göndərilir. Şimal-cənub nəqliyyat dəhlizinin işə düşməsi Rusiyadan keçməklə Rusiya və İran arasında və yaxud da aşağıdan başlayaraq Hindistandan Finlandiyaya qədər yüklərin daşınması nəzərdə tutur ki, bu həm Rusiyanın, həm də Azərbaycanın kifayət qədər iqtisadi gəlir əldə etməsi nəzərdə tutur. Üçüncü məsələ Xəzər dənizinin hüquqi statusunun müəyyən olunması ilə neft-qaz sahəsində Azərbaycan-Rusiya əməkdaşlığıdır ki, bu da əslində indiki Rusiyanın sanksiyalar altında olan bir dövründə Rusiya iqtisadiyyatına daha çox texnologiya və biliyin axması istiqamətində Azərbaycan verə biləcəyi böyük bir töhfədir ki, bax bu istiqamətdə də bugün Rusiya və Azərbaycan arasında əməkdaşlıq inkişaf edir. Qeyd edək ki, Azərbaycan Rusiya iqtisadiyyatına 1 milyard dollardan çox, Rusiya isə Azərbaycana 4 milyard dollardan artıq investisiya yatırıb. Kərəm Ələskərov, Atababa Vəliyev, Ülviyə Zülfüqar, ATV Xəbər.